Sevil xanım, Paşinyanın da açıqlaması oldu. Az öncə qısa şəkildə xatırlatdınız, amma istəyərdim ki, bunun üzərində biraz geniş danışaq. Delimitasiya və demarkasiya prosesinin artıq praktiki mərhələyə keçməsindən danışır Paşinyan. Amma digər tərəfdən də 31 yaşayış məntəqəsi fikrini yenə də irəli sürür. Dörd kəndlə bağlı məsələdə Azərbaycanla bir razılığa gəlinib abhavası da yaradılır. Amma nə üçün 31 yaşayış məntəqəsi məsələsini Paşinyan bu qədər qabartmaq çalışır sizin fikrinizcə? Bilirsinizmi, bu əsl erməni belə deyə, siyasətinin bizə görünən və adət etdiyimiz tərəfidir. Onlar heç zaman maliklənmədikləri, heç zaman sahibi olmadıqları torpaqlara belə iddialar irəli sürürlər. Bu, onların konstitusiyasında da öz əksini tapıbdır. Bugün 31 kənd məsələsini irəliyə sürməklə Paşinyan həm öz məğlubiyyətindən belə deyə, 10% də olsun, 1% də olsun qalibiyyət qazanmaq arzusundadır və belə öz ictimaiyyətlərinə onu təqdim edirlər ki, bu 31 kənd Azərbaycan tərəfindən işğal olunub, onlar qaytarılmalıdırlar və s. Və Azərbaycanla belə demək mümkünsə sövdələşməyə daxil olmaq istəyir anklavlar və qeyri-anklav ərazilərlə bağlı. Amma düşünürük ki, bunun özünün də əslində uğursuz olduğunu Paşinyan anlayır. Çünki az əvvəl Tavuş rayonunda keçirdiyi görüşdə o açıq şəkildə bildirib ki, bu torpaqları qaytarmaq lazımdır, kəndləri qaytarmaq lazımdır. Çünki bu növbəti müharibə demək olacaqdır. Və Azərbaycan dövlətinin sərt iradəsini də Paşinyan çox gözəl anlayır. Bundan əvvəl xatirinizdədir isə elə Paşinyanın özü tərəfindən irəliyə atılmış Qarabağ Ermənistandır dırnaqarası ifadəsi, eyni zamanda yeni torpaqlar üçün yeni müharibə tezisinin əslində Ermənistan üçün sonucuda nə ilə nəticələndiyinin Paşinyan fərqindədir. Və bugün Azərbaycan torpaqlarını, Azərbaycanın hüquqi ərazilərini, madəm ki 1991-ci il Almata müqaviləsi tanınır Ermənistan tərəfindən və bu məqbuldur sərhədlərinin limitasiyası və demarkasiyası üçün. Onda Paşinyan çox gözəl anlayır ki, bu kəndlərin də verilməsi bir, belə deyək, məcburiyyətdir. Vermək lazımdır. Və bunu verməməklə, əslində, belə deyək, Paşinyanın sözü ilə desə, bu yeni müharibə çağırışı və yeni müharibəyə başlamaq kimi qəbul olunacaqdır Azərbaycan tərəfindən. Və Paşinyan bunu artıq açıq şəkildə öz ictimaiyyətinə də bildirir. Ona görə də düşünürük ki, həm anklav ərazilər, həm də qeyri-anklav ərazilərlə bağlı Paşinyanda bu cür konstruktiv mövqeyinin olması və o bunu açıq şəkildə bildirir artıq özü çox müsbət bir haldır. Bu deməkdir ki, reallığı Paşinyan özü də artıq anlamağa başlayıbdır. Sadəcə olaraq bu 31 kəndi irəliyə sürməklə biz bilmirik ki, bu ictimaiyyəti sakitləşdirmək istəyindən doğur və yaxud da ki, söylədiyimiz kimi sövdələşmə anlamına gəlir və Ermənistanı bir növ bu danışıqlar prosesində müəyyən mənada Azərbaycanla mövqelərini balanslaşdırmaq istəyir. Yəni, bizim sizə borcumuz olduğu kimi sizin də bizə borcumuz var. Amma bilirsiniz mi, bugün ictimaiyyəti aldatmaq və yaxud da ki, belə boş bəyanatlarla, hansısa çağırışlarla baş vermiş reallığı dəyişmək təbii ki, mümkün deyildir. Və düşünür ki, Ermənistan tərəfində də bu reallığı artıq qəbul edəcəklər.